gələcək mübarək Ramazan ayının inşallah bizim üçün xoş olmasını, Allah Teala tərəfindən ibadətlərimizin və tutduğumuz orucların qəbul olunmasını mən Allah Teala'nın arzu edirəm və inşallah inanırım ki, Ramazan ayında tuttuğumuz oruclar, kıldığımız namazlar, ibadetler, verdiğimiz sadakalar, fitreler, Allah Teala bizi baladan, pisliğden saklayacak inşallah ve Allah Teala ruhumuza bereket verecek. En mühim ondan ibarettir ki Allah Teala bizi imanımızı daha da mühkemlendirecek. Ve Allah Teala inşallah bizim birliğimizi ki kardeşlik birliğimizi Allah Teala ki bu cür biz, siz bilirsiniz bizde Azerbaycan'da her iki adideden, mezhepten olan insanlar var, kardeş gibi yaşayanlar. Allah Teala bu birliği daha da mühkemlendireceği dostluk yaranacak. Azerbaycan özü unikal bir devlettir. Azerbaycan hayli manada küçük devlettir, çok da büyük devlet değil. Ama bugün Azerbaycan'da baş veren hadiseler ve isterse rehberliğinde, isterse halkın içinde öğrenmelidir. 30 yıl içerisinde, 30 yıl. Bu müstakillikten sonraki dönemde baş veren hadiseler bir daha bizim halkımızın dahilinde neye kadir olduğunu ve nelere inşallah çatacak bileceğini Allah Teala da Allah Teala bize nasip eyledi. Ve elbette ki bu da bizim dualarımızla, çetinliklerimizle. Ben yine de size demek istedim, ben iki esrin Şeyhül İslam'ı kimi olabilsin başka insanlar, işleyenler, memurlar, Sovet dövründe komünist rejiminin dine karşı apardığı siyasetin ve dine hansı hilelerle onu aradan götürmek, halkın kalbinden o dinin esasını götürüp ona yanlış olan yolları göstermek hatta yolunu görmüşüm. Daha görmüşüm ki hatta din adamlarından da din sıfatıyla ama çıkışlarında dedilerinde öyle şeyler elediler ki dini tahribata apardılar, harap elediler. Ve getirip bugüne kadar ben onu görmüşüm ve bugün müstakillikten sonraki dövrde belli çatışmamazlık bütün dünyada var ama dini sahada çok büyük ilerleyiş vardır. Bu ilerleyişi yaradan da elbette ki birinci defa prezident kimi adımını atan ve birinci defa prezident seçilenden sonra tezatür meclisine gelmiş Ulu Önder Heydar Ali cenabları olmuştur ki o bütün insanları doğru yola, birliğe, Allah yolunda bir olmaya çağırdı. Ve ben bu günlerde Şerife Hanım'ın damadan olan günleridir. Allah Teala onu rahmet eylesin. Ben size bir defa Şerife Hanım'ın İmamzada'nın korunmasının Hacı Tayyip buradadır. Yoktu, gelmedi. Değil mi Hacı Tayyip? Değil, gelmedi. Gelmedi. Ben buraya şu an kardeşimle aldım. Ben demişim, bir defa çıkışımda dedim ki, Şerife Hanım'ın vasıtasıyla bugünkü İmamzada ki var, dördüncü imamın oğlu ve onu barbat eləmək, onu təxribat, xarab eləmək üçün kararlar vardı. Bu kararlarda o dövrdə Ahadov vardı, din işlər üzrə orada onda Domsovet deyərdilər, hökumət evi deyərdilər. İndi isə dəyişib, hökumət, indi də hökumət evi deyirlər yəni ki, onu bilmirəm.
yanında oturardı. Orada ben şahit, təzə gəlmişdi, mən şahidi oldum. Və mən şahidi, mənə də çağırmışdılar, ölülərin ki, bildiyi üçün mənə çağırmışdılar. Ki, mən onları kəbir dövründə oxumuşam, məni oxudurlar, mən onları müdafiə edəcəm. Və Moskvadan gəlmişdilər və məktub vardı, Gəncədən məktub vardı, bir dəstə kommunistlərdən məktub yazmışdılar ki, nə qədər ki, bu imamzada burada varsa, biz kommunist rejimini təbliğatına apara bilmirik və heçə dedir çıxar. Bunu məhv eləmək və bunu aradan götürmək lazımdır. Politbüroya yazmışdılar. İki nəfər oradan idi, buradan da bəzi adam, mən onları tanımadım da, indi onlar kimdir, amma məni də çağırmışlar ki, mən də qulaqda qulaq asırdım. Qərar qəbul olundu ki, mən qısa şəkildə deyim, İmamzadanın qıraqları, yəni tikinti üçün, yəni təmir üçün güya saxlanılsın və bağlansın və ondan sonra yavaş-yavaş məhv edilsin, bu İmamzadan aradan götürün. O qədər mənə təsir elədi, o qədər təsir elədi. İnanın ki, həmin gecə gəldim ağlamaq, ağlayana qədər heç dərdimə. Onlar dedilər ki, bu gizlidir. Bunu bir adam bilsə, buradan qırağda bilsə, bu adam gedəcək, tutulmalıdır, getməlidir, məhv olunmalıdır. İndi fikirlər ki, nə qədər bir iman gətirən, bir İslam inanan adam və nə qədər nələr çəkdi. Mən o dövrdə Zərifə xanım bir adam göndərərdi bəzən, hətta İlham da bəzən gəlib qardaşına, o da hələ məktəbdə oxuyurdu. Gələrdi Yasin oxuturardı hərdən, onun adına Yasin oxuturdu. Xalidə adında biri idi, onun adamı idi, yaxın adamı idi, qovumu idi, sonradan bildim ki, o da Gəncədəndi. Bir dəfə gəldi, mənə Yasin oxutururdu, Zərifə xanıma. Mən dərdim ona dedi, mən deyə bilim, qorxudan dedi, mən qorxudum, indi Heydər Əliyevdən də qorxuram. Çünki dedim ki, deyiblər ki, heç ki, bu gizlidir. İndi birdən mən deyərəm, gedim Zərifə xanıma deyər, o da Heydər Əliyev, o da mənə gedir. Mən qalmışam belə ki, bilmirəm neyiniyim, amma Allahdandır, qorxa-qorxa da olsa dedim, nə olar-olar, gözümü qabağına gətirdim, özümü, həyatımı kinliyib, nə olursa olsun, mən bunu deməliyəm. Dedim ki, yaşın oxuyana, özlə oxuya-oxuya bir az gözüm yaşardı, çox bu yadıma gəlirdi, çox həzinlə oxudum, o dövrdə cavan idim. Və onun da gözü yaşardı, qəlbi bir az çox belə, gördü mənə çox yaxınlıq, dedim ki, olar mı səndən bir şey xayiş edeyim, dedim, Zərifə xanıma deyəsən. Dua elədim, Zərifə xanımı dua elədim, dedi, dedim ki, baş belə bir şey var, mənə də deyiblər, demə heç kimə, məni də, əgər bilsələr ki, mən eləmişəm, məni məhv eləyəcəklər. Sən ona çatdır, əgər çatdır, imkan varsa, desin, Heydər Əli Vəzətlərinə desin ki, bu məsələdə köməkli göstərsin. Dedi, mən sənə xəbər verərəm. Getdi 15 gün, 20 gün aradan çıxdı. Bu 15-20 günü mən həyatımda ən çətin günlər kimi sayıram. Gecələr səhərə qədər yatmırdım. O qədər çətinlik çəkirdim, qorxurdum ki, indi gələrlər, sabah gələrlər. Mən dedim, cavabı da yoxdur. Əgər cavabı fikirləşirdim, elə cavab verirdi, 2 gündən sonra cavab verirdi, vermədi. 15 gündən çox çəkdi. Mən də qorxurdum. Və 15 gündən sonra yenə də həmin Xalidə xanım gəldi, valide idi gərək ki, Xalidə deyirəm, valide idi gərək ki, adı. Allah rəhmət eləsin, bugün dünyada yoxsun. Mənə dedi ki, siz narahat olma, dedi. Üstündən də bir 15 gün keçəndən sonra yenə də Moskvadan gəldilər, yığışdılar ki, qərar çıxartdılar ki, bunu yegana Sovet dövründə indi mübariz müəllim dokumentlərə baxsa bilər. Nə xristiyan, nə olursa, yegana bir ziyarətgah idi ki, onu ziyarətgah kimi Moskva qeydiyyətdən keçirdi. Moskva, əvvəldə qalmışsan, bir dəfə də mənə yanında görmüşsən, tanıyırdım mənə. Bu, validə idi, da adı belə deyil. Və onda Zərifə xanım demişdi və
Heydər Əliyev Hazretləri bunu qəbul elədi. Və hələ o dövrdə, Politburo dövrdə, hələ burada olduğu dövrdə Politburo'da deyildi. O bugünkü həmin ziyarətgahı, İmam Zədəni təmir elədilər üstəlik. Bir var ki, mən o təmir elədilər və bugünkü halda və bugün də o, biz oranı ziyarət, oğlu da oranı ikinci dəfə təmir edir. Allah rəhmət eləsin. Ona görə mən demək istəyirəm ki, mən bunu biraz uzağa dedim sizə. Çox çətinliklər görmüşük bu çətinliklərdə. Amma əsas ondan ibarətdir ki, insan öz sifətini itirməsin, Allahına inansın. Əgər Allahına inanırsa və o gördüyü işlərdə Allaha görə edirsə, kimə görə eləmirsə və əgər kimdənsə bundan faydalanırsa, fərqi yoxdur. Orada da Allah üçün bir pay götürürsə ki, bunun payıdır, bu payda Allahın. Amma sən nə götürürsən götür. Amma əgər o olarsa Allah Teala insanı saxlayacaq. Ona görə də mən bu günləri Zərifə xanımı yada salıram buna görə ki, anada olan günlər. Allah ona rəhmət eləsin. Və Allah Teala bu müstəqillikdən sonraki dövrdə nə qədər məscidlərimiz açılır. Baxın, biz 17 məscidimiz var idi, ondan artıq yox idi. Biz yadına gəlir ki, bir hasarı, ya bir hətta elə idi ki, Şeyxül İslamın maşını var idi. Onun təkərini dəyişdirmək üçün gerək icazə alanaydı savunmindən ki, bunun təkərini dəyişdirmək olar ya, yox. Bu qədər. Və bu günləri bizim yanımızda indi, görürsəm, dini qurumlar da işlə dövlət komitəsi, mübariz müəllim oturub, bizə hər sahadan köməkli eləyirlər. Ona görə də mən sizə nə üçün bunu dedim? Siz burada oturanlar hamımız qazi və səlahiyyətli nümayəndə mənim ən yaxın, ən yüksək təbliğat aparır şəxslərsiniz. Bu gördüklərinizə şükür eləmək lazımdır. Və bu şükürü də xalqa çatdırmaq lazımdır ki, biz Allah Teala'ya şükür eləyik. Şükür eləməsək, bəlalar gəlib çıxacaq. Çətinliklərimiz var, çatmayan məsələlər var. Bax, görürsünüz, İlham Əliyev cənablarının gördüyü, axırda gördüyü işlər bu axırıncı islahatlar. Pensiyalar çoxaldı, maaşlar çoxaldı. Ondan sonra kredit götürənlərin kreditini qaytardı. Mən hamısını deyə bilmirəm, nə qədər var, cavabını bu barış müəllim yaxşı bir, nə qədər islahatlar apardı. Zəlzələ oldu, zəlzələ oranların yanında oldu. Yəni, yangın oldu, nə qədər, nə boyda yangınlar, ona köməkli göstərdi. Yəni, bugünləri bu ailə, bugün bəzi adamlar və bəzi siyasətçilər özlərini yüksək maqamda görmək istəyirlər. Amma onlar bacarmayacaqlar. Hər şeyin, bax, indi görürsən, biz alma yeyirik, məsələn, bir əkinəcək yeyirik, gətirmirik, bunun zatı yoxdur. Yəni, deyirik ki, bunun əsri yoxdur, bizim o köhnə almalardan deyil, görsə yemək olmur. Bu adamların zatı yoxdur. Yəni, nə idi? Böyük görünə bilər, qırmızı görünə bilər. Amma o ki, bir adamın zatı olsa, o ola bilər. Hünər onda idi ki, Politburoda olasan və mən Zərifə xanımı dəfin eləyəndə, mən Quran oxuyum bir tərəfdə, bir tərəfdən də Politburonun adamları gəlib gəsinlər. Mən dəfin eləyim. O dövrdə yəqin ki, Krasilnikov idi, kim idi, KQB-nin sədri idi. Gəldi mənə, mən istədim ki, mən o yasını oxuyan mən idim, Kamil Əliyev idi. Biz qaldım, Heydər Əliyev rəhmətliyi də yazdım indi, qalıb bir tərəfdə, bax, görürdüm. Gələndə mən başladım yasını oxuyum, o KQB-nin sədri gəldi, SSR-nin KQB-nin. İstədi mənə maniçəlik törətmək, bir gözü ilə bir işarə elədi ki, dəyin, onlarla işin olmaz. Bax, söhbət ondan getmir Heydər Əliyev neynədi. Kişi idi, 5 nəfər vəzifəsi var, birdən balacı vəzifəsinə görə o adımı atmır. Politburoda olan adam bir tərəfdə Quranı qoyur, yəni iman buna deyərlər ki, imanın içində iman bəsləyəsən, əqidəni saxlayasan, dərk eləyəsən. Ona görə də biz, mən sizə bunları nə üçün dedim, ona görə dedim ki, biz bu günləri, hadisələr, baş verən hadisələrə baxanda öz təbliğatımızda, öz dediklərimizdə bəzi, mən heyslənirəm bizim axımlarımız, biz göndər
verir möcüzələr, o möcüzədə yazılır bütün bugünkü şərait. Onu deməkdən utanırlar. Kimdən utanırlar? Dövlət rəhbərinin adını çəksə, bizdən buna aşağıdakı deyər, ne üçün elədim? Birdən 5 manat, 3 manat eləyər. Sən əqidəvə görə, bax gör, Allahı görə, həqiqəti sən deməlisən. Və ona görə də bizim borcumuz bugünkü gündə həqiqəti xalqa çatdırman əsasındır. Əsas bundan ibarətdir ki, bizim, mən özüm bilirəm. Ağır müəllim də buradadır və başqaları da buradadır. Bəzi imamlarımız, axınlarımızda bəzi məsələlər, şəkillər, bəzi məsələlər var ki, onun üçün biz deməsinlər ki, bizim xəbərimiz yoxdur və ondan xəbərimiz var və ondan, onun üçün biz inşallah qayıdacaq. Və baxın görün, bizim təzəkkürə gələ bilmirsiniz. Nəyə görə? Bütün təmir işlərini, bu təmir işlərini kim gördürür? İlham Əliyev canımlar, o torpaqları verir bizə təzəkkürə. Təzəkkür məcidini mən göndərdim, təzədən 2 minarəni 4 minara eləyir. Minaranın üstünü ki, o dövrdə ki, hələ Nikolay dövründə onu bir mərtəbə eləmişlər ki, qızıllı kilisə var, ondan yuxarı olmasın, onu 2 yenə də qaldırır, o da o necə köhnə var bu. İki şüfəli o formada eləyir. Yəni, mən demək istəyirəm, bu ayə bir insanda iman olmasa, bir insanda münasibət olmasa bu adım atar. Açıb deyəndə Prezident Həzrətləri görüşmək istəyirdi, sizlə də görüşmək iqtidarında idi. Və mən o məsələni biraz özüm saxladım ki, biraz ki, keçsin, orucda olacaq, orucda görüşəcək, yəqin siz də iştirak edəcəksiniz. Orucundan sonraki dövrdə daha yaxşı olar, indi biraz tezdir. Və yəni, bura gəlib bir aydan sonra, 15 gündən sonra yəni evə gəlmək, biraz tez görüşmək. Ondan sonra, yəni bu qədər Prezident Həzrətləri sizə hörmət edir. Və sizin attığınız adımlar və bizim attığımız adımlar, biz nə inəməliyik, biz onu, bax, yalancı, onun belə ehtiyacı yoxdur. Mən deyəndə bu sözlər ona görə deyir ki, Prezidentin ehtiyacı var, ehtiyacı yoxdur. Amma biz əgər din xadimiyiksə, həqiqəti deməyi bacarmalıyıq və deməliyik. Ona görə də sizdən ən böyük xayişlərimiz budur ki, bugünkü gündə siz qabalcıl olmalısınız. Ola bilər bir adam rayonda, icra hakimiyyətində çıxış edir, onu gözləməyin sizə. Sən həqiqəti məciddə xalqa çatdırmalısın və deməlisiniz. O deməlisiniz ki, bir müşmündə təbliğ eləməliyik, biz bir-birimizi, dinimizi təbliğ eləməliyik. Bugünkü gündə bilim böyük bir, burada yığışmışım, bax, mənim sağımda oturan din, sünni, solumda dövlət adamı və burada oturur. Yəni, biz birlikdə bu dövlətdə yaşayırıq. Bu, bizim birliyimiz bizim üçün böyük neymətdir. Və bu şəraiti yaradan kimdir? Əgər dövlət rəhbəri bu şəraiti yaratmasa, biz buna gedə bilmərik, eləyə bilmərik, bizim buna gücümüz çatmaz. Demirəm, mənə deyir ki, sən bir yerdə otur. Yox, o şəraiti yaradır və biz də ondan bəhrələnirik. Onun üçün də biz dünyada baş verən hadisələrə baxanda, bax, gör indi, Novi Zelandiyada baş verən məsciddə girdilər, nə qədər insanlar, müsəlmanları məsciddə öldürdülər. Bu, Xristiyan dünyasının bizə olan münasibəti, dinə olan münasibətidir. Və bu görünür, İslamofobiya deyəndə Prezident Həzrətləri çıxışlarında və bunu deyəndə bu cür şəkildə deyilir. Çünki biz, onlar bizi bir qan içən, öldürən, çünki İraqda baş verən hadisə, Suriyada baş verən hadisə və bu IŞİD-in və başqa məsələn, o Ən-Nusra deyirlər, başqaları deyirlər, nə qədər burada insanlar var ki, onlar Allah-u Əkbər deyib buğar kəsənlər bizim dinimizi gözdən salır. Çox heyfsənirəm ki, bəzən elə olub ki, İndi olub bu tarixdə, bu var bizim, bizdən də orada iştirak edənlər, azdır, amma var. Uşaqlar İraqda qalıb,
İraqda uşaqlarda ataları yox, anaları yox. Oradan gətiriblər. Bəli, belə bir də biz anaları qalıb. Anaları qalıb orada, əllərdə qalıb. Və bu kimdir günahkar? Biraz da bizim günahımız var axı. Biz yaxşı təbliğ eləməmişik. Biz axı gedib o hökmən deyil o məscidə gəlsin. Biz gedib onun evində bir dəfə ondan soruşmuşuq, nə var, necəsən. Və inanın ki, biz, onların da bəzilərinin günahı bizim boynumuzdadır. Və biz buna cavabdehliyi daşıyırıq. Siz cavabdehliyi daşıyırsınız. Ona görə də sizin əhatə dairəniz çox genişdir. Bir məscid deyil, məscidin qırağında da siz təbliğat aparmalısınız. Bizim, əlbəttə başqa dinlərə də bizim münasibətlərimiz, bu tabda indi kilsə yandı o Fransızda məsələn. Mən şəxsən o kilsənin yanmasını da ürəyim ağrıdı. Mən özüm görmüşüm deyə o kilsəni çox. Yəni biz müsəlmanlar bütün məbədlərə öz münasibətimizi bildiririk və bildiririk ki, dünyada harada da olsa bütün məbədlər Allahın məbədləridir və bunlara toxunmaq və bunları təhqir eləmək olmaz. Və bizim üçün ən çətin məsələ ondan ibarətdir ki, bu günləri bizim 20% torpaqlarımız işğal altındadır. Məbədlərimiz, ziyarətgahlarımız, bizim qəbirlərimiz. Həqiqi mənədə mən o dövrdə, axı mən əvvəl başlayanda Naxçıvanın qazısı olmuşam. Yerəvanla Naxçıvanın qazısı məni göndəriblər. Hacı Sabir bilir. Və mən biz getmişim. Və Ermənistan torpağında, o işğal olunmuş yerlərdə ziyarətgahlar vardı. Və o ziyarətgahları gedib müsəlmanlar ziyarət edirdi. Avliyalar vardı. Bir günləri yoxdur, hamısını xaraba qoyurlar. Və bu xaraba qoyulmuş ziyarətgahlar haqqında, bu deyiliş haqqında bizim insanlarımız çox heyfsənirəm ki, bəzən görürsən ki, Qarabağdan da radiolar, azərbaycanlılar danışırlar və bəzən buradan çıxan azərbaycanlılar gediblər, xaricdən bizə qarşı, özümüzün bizə qarşı, dinimizə qarşı, hətta bəziləri ermənilərlə dostluq eləyənlər vardır.